Tədbirin aparıcıları bildiriblər ki, geyimlər hər bir xalqın maddi mədəniyyətinə və özünə məxsusluğunu əks etdirir. Dekorativ tədbiqi sənətin mühüm bir qolunu təşkil edən milli geyimlərin tikilməsi, toxunması ənənəsi ilə əcdadlarımız hələ Tunç dövründə məşğul olmağa başlayıb, əyirmə, hörmə və arxaik şəkildə tikmə işləri, nadir sənət nümunələri yaradıblar. Vurğulanıb ki, son illər Muxtar Respublikamızda milli geyimlərimizin qorunub yaşadılması və təbliği istiqamətində ardıcıl tədbirlər görülür. Muxtar Respublikamızı əhatə edən Ordubad, Culfa, Babək, Şahbuz, Kəngəli, Şərur və Sədərək rayonlarında eləcə də Naxçıvan şəhərində fəaliyyət göstərən folklor kollektivlərinin üzvlərinin nümayiş etdirdiyi 287 milli geyim dəsti mədəniyyətimizin qorunub saxlanılması istiqamətində həyata keçirilən tədbirlərin davamıdır. O da qeyd olunub ki, Naxçıvan Muxtar Respublikası Ali Məclis Sədrinin Naxçıvan Muxtar Respublikasında Xalq Yaradıcılığı günlərinin keçirilməsi haqqında 2009-cu il 7 fevral tarixli sərəncamı Xalq Yaradıcılığının tərkib hissəsi olan milli geyimlərimizin də araşdırılıb üzə çıxarılmasına və təbliğinə şərait yaradıb. Naxçıvan Muxtar Respublikası Ali Məclisi Sədrinin himayəsi ilə folklor ansambl və qrupları milli geyimlərlə təmin edilib, Naxçıvan Milli Geyimləri albom kataloqu, Naxçıvan Tikmələri kitabı nəşr olunub. Bugün milli geyim nümunələri Muxtar Respublikanın ayrı-ayrı muzeylərində mühafizə olunub. Teatr tamaşalarında, mədəni kütləvi tədbirlərdə, teleradio, qəzet və jurnallarda, internet saytlarında təbliğ edilir və yaşadılır. Naxçıvanda çox istifadə edilən geyimlərdən arxalıq, çəpkən, ləbaddə, quşqar, çuxa, kürk, yapıncı, baş geyimlərindən papaq, kəlağayı, təskülə, börk və digərləri keyfiyyəti, üstünün naxışları, rənglərinin təbiiliyi ilə fərqlənib, insanların daimi tələbatına çevrilibdir. Bir çox festivalların keçirildiyi bu məkan bu gün yeni bir festivala ev sahibliyi edir. Belə ki, Naxçıvan qalada Milli Geyimlər Festivalı keçirilir. Naxçıvanın milli geyimləri xalqımızın mədəniyyət tarixini öyrənmək üçün ən dəyərli mənbələrdən biridir. Festivalda Naxçıvan Dövlət Filarmoniyasının qədim musiqi alətləri ansamblinin ifasında xalq mahnıları, Naxçıvan Dövlət Filarmoniyasının, Naxçıvan Dövlət Uşaq Filarmoniyasının rəqs qruplarının, Şərur Xalq Yallı Ansamblinin və Şərur Gönçələri Uşaq Yallı Ansamblinin ifasında milli rəqslər və yallılar da təqdim olunur. Tarixi keçmişimizi, usta sənətkarların məharətini özündə yaşadan milli geyimlərimiz əl əməyi və göz nurunun bəhrəsidir. Elə bugün keçirilən festivalda da əsas məqsəd milli geyimlərimizin tarixini yaşatmaq, gənc nəsillərə təqdim və təbliğ etməkdir. Milli Geyimlər Festivalında müxtəlif geyim və rəsim sərgiləri ilə yanaşı əl işləri, qədim dövrlərə aid muzey eksponatları nümayiş olunub. Xanlıqlar dövrünün saray geyimlərindən ibarət dəflənin nümayişi tədbirə əlavə rəng qatıb. Sərgidə 40 geyim eskizi yer alıb. Təşkil edilən sərgi satışda sənətkarlar tərəfindən hazırlanmış əl işləri də nümayiş etdirilib. Milli Geyimlər Naxçıvan Teatrının səhnəsində adlı sərgidə isə müxtəlif teatr tamaşalarında istifadə edilmiş milli geyimlərimiz, eləcə də Milli Geyimlər Rəssamların Gözü ilə adlı sərgidə muzeylərdə olan milli geyimlərin təsvir olunduğu rəsm əsərləri, fotoşəkillər və müasir Naxçıvan rəssamlarının milli geyimlərlə bağlı rəsm əsərləri sərgilənib. Həmçinin Milli Geyimlərimiz Uşaqların Gözü ilə adlı sərgidə Muxtar Respublikanın Uşaq Musiqi İncəsənət və Bədii Sənətkarlıq Məktəbləri şagirdlərinin milli geyimlərlə bağlı rəsm əsərləri və etüd çəkilişləri nümayiş etdirilməklə yanaşı, məktəbdən kənar müəssisələrin dərnək üzvlərinin rəsimləri və əl işləri də maraqla qarşılanıb. Festivalda nümayiş etdirilən Milli Geyimlər Filmlərdə adlı sərgidə xalqımıza məxsus geyim növlərinin əks olunduğu filmlərdən fotoşəkillər və Naxçıvan Dövlət Film Fondunun muzeyində olan Azərbaycan filmlərinin çəkilişlərində istifadə edilən geyimlər yer alıb. Festivalın ən maraqlı köşələrindən biri isə xalqımıza məxsus adət-ənənələri və geyimləri özündə əks etdirən kompozisiyaları nümayiş edib. Festivala gələnlər bazar kompozisiyasında dəmirçi, baqqal, papaqçı, zərgər, pinəçi dükanları ilə tanış oldular. Festivalda Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi tərəfindən 95 qadının 1287 əl işinin sərgi satışı həyata keçirilib. İştirakçılar evdar qadınların tikdiyi geyimlərə, baş geyimləri və aksesuarlara xüsusi diqqət göstəriblər. Milli geyimlər
məsələlərə dair çap məhsulları sərgisində isə bununla bağlı kitab və dövrü mətbuat materialları nümayiş etdirilib. Festivalda diqqəti cəlb edən gürşələrdən biri də gəlinciklərin üzərində Azərbaycanın və dost ölkələrin milli geyimlərinin əks olunduğu pavilyon oldu. Burada gənc istedad Sabirə Məmmədovanın hazırladığı milli geyimli gəlinciklərin sərgi satışı da keçirilib. Bugünkü layihədə Azərbaycanın xanlıqlar dövrünün saray geyimləri var. Niyə saray geyimləri? Ona görə ki, xüsusən rəngarəng, daha zəngin olduğu üçün, daha çox göz oxşadığı üçün o geyimi seçmişik. Həm bu geyimləri nümayiş elətdirən bizim tələbələrdir, universitetin tələbələridir. Digər tərəfdən əl işləri, araçqınlar, papaqlar toxunubdur qızlarımız vasitəsilə. O da yəni xanımlarının, hətta evdar xanımların, işləməyən xanımların belə o işlərlə məşğul olub. Həm bir işlə məşğul olub, həm də bizim tariximizi yaşatması üçündür. Digər tərəfdən milli gəlinciklər, kuklalar, yəni bizim şagirdlər də hətta iştirak eləyir, tələbələr də iştirak eləyir o əl işlərinin düzəlməsində. Və bugünkü böyük layihələrimdən biri beynəlxalq səviyyəli bir layihədir ki, o Azərbaycanı tanıyan dövlətlərin haqqında məlumat və həmin dövlətlərin özlərinin milli gəlincikləri. Bunu niyə? Məhz o baxımdan seçmişəm ki, birinci burada iştirak eləyən qonaqlar, gələnlər həm məlumatlansınlar ki, Azərbaycan Respublikasının müstəqilliyini ilk tanıyan dövlətlər hansılar olub, nə qədər dövlət tanıyıbdır və Naxçıvan cəmaatının yalnız öz zəngin milli geyimlərinə olan hörməti deyil, həm də digər xalqların mədəniyyətinə də, tarixinə də göstərilən hörmətin nümayişidir burada belə deyək. Festivalı izləyənlər arasında Naxçıvan İslam Mədəniyyətinin paytaxtı beynəlxalq konfransında iştirak etmək üçün şəhərimizə gələn qonaqlar da var idi. Onlar sərgilənən bir-birindən gözəl milli geyimlərə heyranlıqla baxıblar. Mən Türkiyədən Ərzurum Atatürk Üniversitesində öğretim üyəsiyim. Bu ikinci kez Naxçıvana geliyorum. Bu sefer daha başka bir yüzüyle karşılaştım Naxçıvanın. Geçmişimi hatırladım. Bu tür panayırların olması küçük çocuklara, gençlere ve insanlarımıza geçmişimizi tanıtması açısından son derece önemli. Burada büyük bir ilginin olduğunu gördüm ve çok sevindim. Türk dünyasının hemen hemen her bölgesinde bu tür etkinliklerin olması lazım. Naxçıvan'ı bu yönüyle kutluyorum. Gerçekten güzel bir işe imza atmışlar. Yetkililer bu konuda çok güzel davranmış. Katılma büyük ilginin olduğunu da gördüm. Özellikle çocukların ve gençlerin katılımı bence çok önemli. Çünkü geleceğimiz onlar. Bunları geleceğe taşıyacak onlar. Dolayısıyla bu tür etkinliklerin devamını diliyorum. Naxçıvan Türk dünyasında farklı bir yere sahip zaten. Gerek mimari eserleriyle gerek tarihiyle Türk dünyasının önemli bir parçası. Biz Anadolu'da, Türkiye'de Naxçıvan'ı zenginlikleriyle tanıyoruz. Geçmişimizin bir parçası olduğu için önemli görüyoruz, değer veriyoruz. Bunları yakinen temaşa etmek, görmek de benim için büyük bir mutluluk oldu. Çok çeşitli giysiler var. Naxçıvan'ın ve özellikle Azerbaycan'ın farklı yörelerinden farklı elbiselerin olması dikkatimi çekti. Bunlar renkli dünyamızın bir parçası olması açısından önemli olarak görüyorum. Zaten giysi herhalde şeyi büyük çoğunlukla giysiler tanıtılıyor. Gerek fotoğraflarla, gerek resimlerle, gerekse bizzat dikimleriyle önemli bir sergi. Esas hoşuma giden orada başlıklar vardı. Çok güzel başlıklar var. Yani Türk dünyasının önemli bir simgesi başlıklarda, kalpaklarda. Evet, erkek dünyasının da farklı bir giysisi. Dolayısıyla ən diqqətimi çəkən onlar oldu. Milli geyimlərimiz də tarixi abidələrimiz, folklorumuz qədər əhəmiyyətli və dəyərlidir. Öz tarixi keçmişimizi, mədəni irsimizi unutmamalı, müasir geyimlərimizdə milli ornamentlərdən istifadə edərək, xalqımızın milli mədəni tarixini hər zaman layiqincə təbliğ etməliyik. Aygün Hüseynli, Gülməmməd Əliyev, Nifti İbrahimov, Emin Babayev, Xəbərlər.